Hər vaxtınız xeyir. ABŞ prezidenti Donald Trump İranla bağlı açıqlamalarında Vaşinqtonun əsas prioritetinin Tehranın nüvə silahı əldə etməsinin qarşısını almaq olduğunu bildirir. Trump qeyd edib ki, bu məqsəd naminə qlobal iqtisadi risklərin yaranması və hətta İrana qarşı yeni əməliyyatların keçirilməsi ehtimalı belə ABŞ administrasiyasının geri çəkilməyə vadar etməyəcəkdir. Prezident vurğulayır ki, nüvə silahının yayılması iqtisadi böhrandan daha böyük təhlükə yaradır və əgər İran gələcəkdə razılaşmaların şərtinə əməl etməsə, Vaşinqton əlavə addımlar ata bilər. Bu arada ABŞ-nin vitse-prezidenti J.D. Vance İsveçrədə İran nümayəndə heyəti ilə keçirilən görüşlərdən sonra danışıqların davam etdiyini açıqlayıb. Vance bildirir ki, həm Amerika, həm də İran tərəfi nümayəndə heyətlərinin böyük hissəsini İsveçrədə saxlayıb və hazırda texniki səviyyədə müzakirələr davam edir. Vance detalları açıqlamasa da ABŞ administrasiyasının danışıqlar prosesini davam etdirməkdən maraqlı olduğunu vurğulayıbdır. Amerika mediasının məlumatına görə siyasi səviyyədəki görüşlərin başa çatmasına baxmayaraq texniki heyətlər yaxın günlərdə də məsləhətləşmələrə davam etdirəcəklər. Beləliklə, hazırda əsas diqqət texniki danışıqların nəticələrinə və tərəflərin növbəti mərhələ ilə bağlı verəcəyi qərarlara yönəlibdir. Vaşinqtondan bu saata çatdıracağım məlumatlar bunlar idi.